Ukraynada müharibə bölgələrindən azərbaycanlıların təxliyəsi davam edir. Bugün bir neçə dəqiqə öncə charter reysi ilə Rumuniya vasitəsilə Ukraynadan daha 168 azərbaycanlı təxliyə edilib və hazırda onlar Heydər Əliyev adına hava limanındadırlar. Təbin əməkdaşları onlardan PCR testləri alır və onlar öz yüklərini, bagajlarını qəbul etdikdən sonra havalimanından çıxırlar və artıq vətəndədirlər. Daha ətraflı məlumatları isə bizə Xarici İşlər Nazirliyinin sözcüsü Leyla xanım Abdullayeva verəcək. Leyla xanım, xoş gördük sizi. İstəyirəm ətraflı məlumat verəsiniz. Bugünə qədər nə qədər azərbaycanlı təxliyə edilib və xüsusilə təxliyə zamanı hansı amillər nəzərə alınır? Sabahınız xeyir. Bəli, qeyd elədiyiniz kimi hal-hazırda Heydər Əliyev adına hava limanında 3-cü charter reysi həyata keçirilir və növbəti qrup Azərbaycan vətəndaşları, söhbət 168 vətəndaşımızdan gedir, Azərbaycana geri qayıdır. Bildiyiniz kimi Ukraynada hərbi qarşıdurmalar başlanan ilk andan etibarən Xarici İşlər Nazirliyi vətəndaşlarımıza müraciət edərək mümkün qədər təhlükəsiz yerdə olmalarını, hərbi infrastrukturdan uzaq olmalarını, səyahətdən çəkinmələrini tövsiyə etmişdi, amma eyni zamanda nəzərə alaraq ki, vətəndaşlarımız hava məkanı Ukraynanın bağlı olduğu üçün bu ərazini yalnız quru yolla tərk edə bilərdilər. Qonşu ölkələrlə danışıqlar başlanılmış və qonşu ölkənin sərhədlərini keçməsi üçün vətəndaşlarımızın müvafiq şərait təşkil olunmuşdur. Söhbət burada vətəndaşlarımızın yalnız səyahət sənədi əsasında viza tələbi olmadan, viza tələbi müvəqqəti olaraq aradan qaldırılmışdır və PCR test tələbi olmadan sərhədi keçidindən gedir. Bugünədək Ukrayna ərazisini Moldova, Polşa, Slovakiya, Rumıniya və Macaristan istiqamətində 2000-dən çox azərbaycanlı vətəndaşı tərk edib və dövlət başçısının bilavasitə tapşırığı ilə artıq 3 reys, təyyarə reysi təşkil olunub. Azərbaycanlıların geri qayıdışı üçün ilk 2 reys Rumuniya ərazisindən 28 fevral tarixində baş tutub. İlk reyslə 168 nəfər, növbəti reyslə 174 nəfər geri qayıdıb. Bugünkü 3-cü reyslə də növbəti 168 nəfərin ölkəyə qayıdışı baş tutacaqdır. Xüsusilə qeyd etmək istərdi ki, bugünkü reysdə qadınlar və uşaqlar həssas qrup adlandırdığımız kateqoriya üstünlük təşkil edir, yaşlı üstünlük təşkil edirlər. Digər vətəndaşlarımız isə digər vasitələrlə, yəni avtobuslarla da geri qayıda bilirlər. Bəzi qrup insanlar özləri biletlərini alıb digər ölkələrdən hava reysi ilə geri qayıdırlar. Öz şəxsi nəqliyyatı ilə də sərhədi keçib geri qayıdanlar var. Qeyd etmək istərdi ki, bundan sonra da Xarici İşlər Nazirliyi aidiyyatı qurumlarla əlaqəli şəkildə söhbət həm Ukraynadakı diplomatik nümayəndəliyimizdən, fəxri konsulluqlarımızdan, həm bizim diaspor qurumlarından, həm Azərbaycan hava yolları şirkətlər, yəni bütün aidiyyatı qurumlarla əlaqəli şəkildə təxliyə bundan sonra da davam etdiriləcəkdir. Təşəkkür edirik ətraflı məlumat üçün. Qeyd edək ki, müsahibimiz Xarici İşlər Nazirliyinin sözcüsü Leyla Abdullayeva idi. Bugün 3-cü charter reysi ilə Ukraynadan azərbaycanlıların təxliyəsi baş tutdu və daha 168 həmvətənimiz Azərbaycana geri qayıtdı.